Ölkəmizə qayıdırıq. Azərişıq Asan Xidmət İndeksinin qiymətləndirmə tarixində 98,31%-lə 5 ulduzluq rekord nəticə əldə edib. Bu barədə 2023-cü ilin yekunlarına həsr edilən mətbuat konferansında məlumat verilib. Qeyd olunub ki, quruma abonentlərin yeni nəsil təmassız ödənişli smart tipli sayğaclardan istifadə zamanı bəzi problemlərlə bağlı şikayətlər daxil olur. Bəzən bu lokal problem ola istehsalçı qüsurundan da yarana bilər. Bəs problemin yaranmaması üçün nə etməliyik? Ətraflı süjetdə. Smart sayğacların balansını artırmaq üçün kartlara ən az 3 saniyə sayğaca yaxın saxlamaq lazımdır. Çünki oxunma prosesi gedən zaman kartın uzaqlaşdırılması prosesin yarıda qalmasına səbəb olur. Azərişıq Açıq Səhmdar Cəmiyyəti yeni nəsil təmassız ödənişli smart tipli sayğaclardan istifadə edən bəzi abonentlərinin narazılığına bu cavabla aydınlıq gətirir. O kartlar çox asanlıqla daşına bilir və yaxud onun saxlanması üçün xüsusi bir şərtlər yoxdur. Amma müəyyən hallarda əgər həmin o kartlar elektromaqnit sahəsinə daxil olsa, intensivliyi yüksək olan və yaxud daha iri həcmli maqnitlərin yaxınlığında saxlanılsa, əlbəttə ki, onların o strukturunda bir dəyişiklik baş verir və onlardan istifadə artıq sayğac tərəfindən müdaxilə kimi qəbul edilir. Mətbuat konferansında eyni zamanda qeyd edildi ki, ötən ilin nəticələrinə görə Azərişıq Açıq Səhmdar Cəmiyyətinin elektrik enerjisinin itkiləri səviyyəsi 8,6% təşkil edib. Ölkə üzrə itki faizi 2023-cü ilin son 11-12 ayı üçün 8,6% idi ölkə üzrə paylaşı şəbəkələrdə. İnovativ və yaşıl texnologiyaların tətbiqi də texniki və texnoloji itkilərin azalmasına böyük təsir edib. Vətəndaş məmnuniyyətindən danışan Azərişıq əməkdaşları 199 çağrı mərkəzi ilə bağlı edilən dəyişikliyə də aydınlıq gətirdilər. Qeyd edildi ki, qurum abonentlərin çağrı mərkəzinə zəng etdikləri zaman vaxt itkisinə yol verməmək üçün sosial şəbəkələr üzərindən də sualların cavablandırılmasını həyata keçirəcək. Qeyd edək ki, Azərişıq Açıq Səhmdar Cəmiyyəti Asan Xidmət İndeksinin qiymətləndirmə tarixində 98,31% ilə 5 ulduzluq rekord nəticə əldə edib. Turanət Ağızadə, Pərviz Əliyev, Pərvin Muradzadə, ATV Xəbər.